5 iyun Su Təsərrüfatı və Meliorasiya işçilərinin peşə bayramı münasibətilə Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində fəaliyyət göstərən Regional Su Meliorasiya Xidməti publik hüquqi şəxs Bərdə Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsinin təşkilatçılığı ilə tədbir keçirilib. Öncə Ulu Öndər Heydər Əliyevin abidəsi ziyarət olunub. Önünə gül dəstələri düzülüb. Sonra idarənin kollektivi Şəhidlər Xiyabanını ziyarət edib. Torpaq, bayraq və vətən uğrunda canından keçmiş qəhrəmanlarımızın ruhunu dərin ehtiramla yad ediblər. Tədbirdə Regional Su Meliorasiya Xidməti publik hüquqi şəxs Bərdə Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsinin rəisi Vüqar Zeynalov və rayon İcra Hakimiyyəti Aparatının İctimai, Siyasi və Humanitar Məsələlər Şöbəsinin baş məsləhətçisi Səbuhi Qasımov çıxış edərək peşə bayramı münasibətilə kollektivi ürəkdən təbrik edib. Meliorasiya və su təsərrüfatının respublikamızın iqtisadiyyatında, regionların sosial-iqtisadi inkişafında, ölkə əhalisinin ekoloji cəhətdən təmiz və dayanıqlı ərzaq məhsulları ilə etibarlı təminatındakı rolunu xüsusilə qeyd etmişlər. Sonda peşə bayramı münasibətilə rayon İcra Hakimiyyəti və Regional Su Meliorasiya Xidməti tərəfindən idarənin bir qrup əməkdaşı peşə fəaliyyətində fərqləndiyinə görə fəxri fərmanla təltif olunublar. Vüsal Rafiqoğlu, Rauf Qarabağlı, Zəfər Hüseynova, Aran TV Bərdə.